Rusiya Müdafiə Nazirliyi Dağlıq Qarabağdakı sülhməramlı əməliyyatlar zonasının yenilənmiş xəritəsini öz rəsmi saytında yerləşdirib. Noyabrın 21-ni olan situasiyanı əks etdirən bu xəritəyə əsasən Rusiya sülhməramlıları Ağdam ərazisindəki müvəqqəti müşahidə postlarını götürüb. Xatırladaq ki, Ağdam rayonu üç tərəfli bəyanatın şərtlərinə uyğun olaraq noyabrın 20-sində Azərbaycanın nəzarətinə qaytarılıb. Ordumuzun zirehli texnika və tank bölmələri, habelə motatıcıları rayon ərazisinə daxil olaraq müəyyən olunmuş mövqeyləri tutublar. Bundan əlavə, Rusiya sülhməramlılarının Ağdam ərazisində müvəqqəti müşahidə postları yerləşdirilmişdi və belə məlum olur ki, rayonun Azərbaycanın nəzarətinə verilməsi ilə bir vaxtda həmin postlar da ləğv edilib. Hazırki xəritəyə əsasən, Rusiya sülhməramlılarının postları Laçın dəhlizi boyu, Ağdərəni əhatə edən Şimal Məsuliyyət Zonası və Əsgəranı, Xocavənd rayonunun qalan ərazilərini əhatə edən Cənub Məsuliyyət Zonası boyu yerləşdiriliblər. Kəlbəcər rayonunda və Xudavənd Manastır ətrafında bir müşahidə postu var.